Çinara Quliyeva, mən bu binanın sakini. Demək olar ki, belə 5 il təxmini biz ipoteka götürmüşük. Həm də bildiyimiz kimi ipoteka olanda orada yoxlanılır ki, əgər bina söküləcək, onda ipoteka vermirlər. Bizimkini yoxladılar, dedilər ki, elə bir şey yoxdur. İpoteka götürmüşük 30 min. Onun 24 mini hələ qalıb. İndi deyirlər, sökürük kvadratı 1500-ə. İndi kvadratı 1500-ə bizdə 30 kvadratdır, təxmini 45 min düşür. Bunun 22 minini ver ipotekaya, olur 23 min. 23 minə vəbşə belə ev olurmu ümumiyyətlə bu Bakıda mı, bilmirəm o. Biz nə edəməliyik belə? Biz ev istəyirik məsələn bu sahədə. Amma bizə baxan yoxdur, evdə institut var idi, köçüb. Pəncərə qırıq, elə bil, hamı elə bilir ki, bura nədir, bomjdar evidir, nədirsə. Ona görə ki, institut köçürüblər, pəncərəni söküblər, aparıb var, elə bil, nəyəcəklər onu. Nəysə, adam utanır ki, binanın nə hava sahib var, bu, burdan belə elə. Bu, şimdi nəysə, özünüzü çəkib görəcəksiniz də yadam. Batilebisin yataqanasıdır. Neçə ildir, 3 ildir də gəliblər bizim binanın pulunu platit eliblər banka. Mən atqaz eləmişəm, götürmürəm, bala tək arvadam, oğulsuz arvadam, atasız, anasız, qardaşsız arvadam. Mənə bir otaq versin, mən gedim rahat yaşam. 3 ildir əzab çəkirəm. Nə qədər pul təşkil edirəm? Bilmirəm, onu da bilmirəm. Aidiyyatı qurumlar gəlib maraqlanır mısın? Yox, yox, yox. Haraları müraciət edəmsiniz? Nazirlər kabinetinə çox getmişik, prezident aparatına getmişik, yol idarəsində Salih müəllimə getmişik və salam, ondan başqa heç aranı bilirəm. Sizə bir cavab verilməyir, heç bu? Deyiblər, gedin, sizin işiniz gündəmdədir, sizin işiniz düzələcək. Neçə ildir davam edir? Deyir, neçə ildir, elə bu söhbət deyilir. Amma heç bir şey yoxdur orada da. Danışın. Ağaşova Fəridə, birinci qrup gözəlliyəm. Otağımız 12 kvadrat metr. Ailə üzvlərim 5 nəfər, yoldaşım, müəllim, 3 dənə də nəvəm var. Bizə 16605 manat təklif edirlər. Hər yerə də şikayətə getmişik. Prezident aparatına, Nazirlər Kabinetinə, yol idarəsinə. Hər yerdə deyirlər ki, sizə düşəcək o qədərdir, o banca yatırmışıq, gedin götürün. Biz o pulunu nə ala bilərik, nə eləyə bilərik ki? Burada məcburi köçkünlərdə yaşayır. Nə istəyirsən, nə istədiyim? Bəli. Mən evim otağın boyda otaq istəyirəm bu ərazidə. Artıq əsgi heç nə istəmirəm. Bir dənə bu ərazidən o boyda otaq versinlər, hiss yox. Görünən qədəri ilə bir-iki otağı çəkdik. Siz ətraflı deyə bilərsiniz ki, başqa nə kommunal problemlərimiz olur? Çox. Mən gedib bizim otağı çəkə də bilərsiniz. Bizim otağı çəksiniz, bu binanın vəziyyətini biləcəksiniz. Belə. Məsələn, su, işıq, qaz, nə problemləri? Onlar hamısı yerbə yerindədir. Onlar hamısı yaxşıdır, o kişidir daha. Bir-birimizi kömək eləyə, yardım eləyə yaşayırıq. 22 ildir mən burada yaşayırıq. Hamamımız yoxdur. Hamam tualetimiz yoxdur. Su tökülür başlarında. Keçəb Səfər Əliyevə 25. Neçə ildir burada yaşayırıq? 22 ildir yaşayırıq. Mənzil 12A. Yoldaşım da müəllim də Elifar Gimnaziyada. Hacıyla sormaz necə fala qalır? Mən 20 ildir burada yaşayırıq. Mənə 31 min pul yazıb. Tək adam olmaqdır, ladında yox. Yoldaşımda qalacaq. 31 min pulla mən gedim, neyiniyim? Xəstə adamım, bu da ikinci qrup əlmə. Nə edə bilərəm? Ona görə də xahiş edirəm, bu işə maxsum olacaq. Tələbim qalacaq. Bir otaqlı evinə təmin eləsin mənim, mən onu heç də istəmirəm ki. Mənim yerimi, bu binanı, deyir istismara dayanıb, buranı ki, sövmək istəyir. Ona yer lazımdır, torpaq. Mənə də ev lazımdır. Mən ki, onun dövlət məmurlarının kimisə, prezident aparatı bir adamı da narahat eləmirəm ki. Oturmuşam da, bura mənə qani edir, oturmuşam. Qani olur mənə. Sökmək istəyirlər binanı? Bəli, binanı söküləcək. Sözürdən sonra bina söküləcək ki, belə binat gəcək gözləri üçün. İki yer yaxşı yer. Ona bu yer lazımdır, bu sahə. Mənə də ev lazımdır, mənə evini təmin edəsin. Ayrı, ondan heç də istəmirəm ki, onu narahat eləmirəm ki, mən o dövlət məmurunu, o evi dikəni, kimisə. O məni narahat edir, məni təmin eləməlidir. Tələbimiz budur bizim, bütün cəmaqın hamısı tələb budur. Biz onlardan heç nə istəmirik. Xahiş edirik, bu işə baxsınlar. Binanın söküntüsü hansı aidiyyatı qurumunun ixtiyarındadır? Biz tələbimizi eləyəndə atlar Azər yolunun üstündə, Salih müəllim. Bilavəsində Salih müəllim. Bəli. Bu işə onlar baxırlar. Hara geçsək, prezident aparatına hara geçsək, biz göndərirlər Salih müəllimin üstündə.
O da, onlar da bizə bir mükəmməl bu 3 il ərzində bu gedən insanlara bir mükəmməl söz demirlər. Bizi qane eləyəcəklər. Başın ağrımır və sənin? Vəziyyətimiz budur bizim. Ha? Ha qız? Başqa kim? Həmin ünvanda da hamımızda yaşayırıq. Mənə də əvvəl burada, gəl ki, burada yaşamıram, belə bir şey qoydular üstünə, getmişəm. Kimə deyirsən, xeyri yoxdur. Mənə də həmçinin yaşayıram, tək adamam, heç bir yaşayış bir lazımdır bu ətrafda. Bir otaqda yaşayıram, deyilən ki, məndə keçib baxa bilərsiniz məndə də. Tələbimizə yaşayış üçün bir yer. Sizə nə qədər qutlaş deyirlər? Hələ ki, çox sözü deməyiblər, mənə bir növələ bir havaya dar qoyublar. Heç bir sənətlərimi də qəbul eləmirlər, köçürlərində söz deyiləcək. Nə söz deyiləcək, hələ ki, bilmirəm, heç nə deyən yoxdur. Neçə ildir deyə yaşayıram, 25-27 ildir mən buradayım, 25 ildən çoxdur. Büyünlərə gəliblər, hə, tökürlər çölə. Necə ola bilər ki, tökülsün çölə, bir köpük söz cəmaat nə eləməlidir? Mənə də başqa bir şey lazım deyil. Tərpətmirlər, oturmuşam evimdədir. Bir halda ki, köçürürsən, çoxsa bir evə, bir otağa köçürəsən mənim kimi. Boymuş lazımdır küçələrə, cəmaat tütüksünlə çölə. 12 dənə bu binanı 2 dənə etajı satılsa, 2 dənə mərtəbəsi, satılsa burada 35 adam qalıbdır. Onların hamısını yola sala bilərlər. Təmin eləyər, dedikləri kimi. Yola salar, çıxar gedər. Onlar da işinə məşğul, bu da gəlsin buranı sözsün, nətkir tilsin burada. Bunu eləmirlər axı. Belə məsuliyyətsizlik olar. Bəs biz də insanıq da. Mən onu narahat eləmirəm ki. Məni narahat eləyir, təmin eləsin yola salsın da.